Children, salam uşaqlar. Bugünkü dərsimiz yeni 2 zif dərsliyinin növbət dərsi olan Unit 1, Lesson 4, page 16 and 17. Bölmə 1, dərs 4, səhifə 16 və 17-dir. Bugün sizlərlə bərabər çox maraqlı bir dərs keçəcəyik. Gəlin ilk öncə hərflərimizlə tanış olaq. Burada M hərfi görürük. M hərfi mam sözündəki M hərfinə bərabərdir. Burada isə biz A hərfi görürük. O da dad sözündəki ə hərfinə bərabərdir. Yaxşı mı uşaqlar? Nəyin edirik indi? Hərfləri öyrəndiksə dərsimizə başlayırıq. Bu gördüyünüz M hərfi ilə ad hərflərinin birləşməsi nəyə yaradır uşaqlar? Mad, hisli, hislənmək ya söz yaradır. Gəlin dinləyək, ondan sonra isə ikinci tapşırımıza keçək. Track 10. Word work. Siz təkrarlayın. Add, mad şəklində demiş oluruq. İkinci tapşırımıza baxırıq. İkinci tapşırımıza bizdən deyir ki, burada biz bu sözləri tapmalıyıq. Onlarda M və ə səslərini tapmalıyıq. Yəni, onları M və ə səsləri ilə tələffüz eləməliyik. Məsələn, munch, səsli-səsli yemək, martıldatmaq mənasını verir. Mam, mam sözündə nə var uşaqlar? M hərfi var. Mam, ana deməkdir. Dad, ata deməkdir. Gördüyünüz kimi həmin orada nə səsi var? A səsi var. Dad. Yaxşı mı uşaqlar? Mant, səsli-səsli yemək. Mam, ana. Dad, ata deməkdir. Burada üçüncü tapşırığı gördük sizlərlə. Hətta istəyirsinizsə, üçüncü tapşırığı sizlər üçün yaxınlaşdırın. Məncə buradan aydın görünür. Üçüncü tapşırıqda biz sizinlə boşluqları tamamlamalıyıq. Birinci şəkildə nə görürsünüz uşaqlar? Hisli sözünü görürsünüz. Hisli sözü nə idi? Mad. Deməli, boşluğa nə yazacaq? A hərfini yazacaq. Mad. Tamam mı? Burada nə görürük? Atanı görürük. Ata nə idi? Dad. Deməli, boşluğa nə sözünü yazacaq? A hərfini yazacaq. Üçüncü şəkildə nə görürük? Xoşbəxt bir uşaq görürük. Xoşbəxt isə nədir? Happy. Necə yazacaq? A hərfini yazacaq. Deməli, bu boşluqların hər birinə A hərfi gəlir. Ondan sonra sayıdı uşaqlar. Bizdən 11-ci dinləməmizi dinləməyimizi istəyirik. Gəl 11-ci dinləməmizi dinləyək. Ondan sonra isə tərcümə edək. Track 11. My mom and dad are happy. Hətta siz sizə bir dəfə də dinləyək uşaqlar. Track 11. My mom and dad are happy. Necə deyir uşaqlar? My mom and dad are happy. My mom and dad are happy. Mənim anam və atam xoşbəxtdirlər. Necə deyəcək? My mom and dad are happy. İndi siz səkalayın görəm. Siz məni kimi üç dəfə deyin uşaqlar, yaxşı mı? İndi deyinəcək, bu sizə bunun lüğətini göstərəcəm. İndi siz bu lüğəti ekranda bir dəqiqəlik görürsünüz. Həmin o lüğəti saxlayın, yazın.
Uşaqlar, bir dəqiqə demişdim. Məncə videonu saxlayıb yazmaq üçün 30 saniyədə yetərlidir. Və beləliklə, bugünkü videomuzun sonuna gəlirik. Sizlərə ayrılan sürənin sonuna gəlirik uşaqlar. Nəyiniz? Mənim kanalıma abunə olursunuz. Orada playlistlər var. Orada mən 2-ci sinifə aid bütün videolar çəkmişəm. Çəkməmişəmsə də, mənə şəxsdən yazın, sizlər üçün videoları çəkin, paylaşın. Deməli uşaqlar, video like atırıq. Yorumlara, məsələn, deyirsiniz ki, mən 313 saydım tam orta məktəbin, 2A-dan gəlmişəm, 2A-dan gəlmişəm şəklində deyirsiniz. Mən hamının yorumlarını oxuyacam. Yəni, bütün hansı sinifdən gəlmişsiniz, hansı məktəbdən gəlmişsiniz, onları demək unutmayın bizə, bildirməyi unutmayın. 313 saylı məktəbin 2A, 2E, 2B sinif şagirdlərinə buradan salamlarımızı göndəririk. Videolarımızı izlədiyiniz üçün sizə çox təşəkkür edirəm. Kanala abunə olmağı, like atmağı, paylaşmağı, şərh yazmağı unutmayın. Bugünkü videomuzda bu qədər.